cibinizde ne kadar pul var hal-hazır? Deməli 100. İçeride de bir tane 100 manat var. Həmişə o ehtiyatda kalır həmişə. Bir tane de 100'dir. Kartımız da evdədir ama açıq deyim, çantam sumkamdadır. Sumkamda da düzün deyə bilərəm ki 200 manat pul koymuşam. Yəni ehtiyacında çölə çıxmışam. Hiç bilmirəm nəyim var. Hiç bilmir neyi var ama geçen geçen pullar görünür orada. 3, 4, 5 bir de 5 deyim var. Bir 500-600 civarında bu günlüğü var idi. Çünkü ben çok koymuram pul. Çünkü ne kadar görsem o kadar xərcləyirəm. Çok gördükçe çok xərcləyirəm. Ama böyle çıxanda 500 götürürüm ki çok xərcləmeyim. Benim üstümdə təxminən bir 150 manat, 160 manat pul var. Şimdi böyle üstünüzdədir mi? Evet, üstümdə. Vallahi hal-hazırda üzərimdə elə pul yoxdur açığı. Pul elə bir şeydir ki, xəçlənib gedər. Amma insanın mənliyi, şəxsiyyəti həmişə onun üstündədir. Ən azı bilirəm ki, bu cibimə 100 manat qoyuram. Burada balaca pul qoyuram. Burada 1-2 yerdə pulum olur. Yəni, bu ikinci, üçüncü, orada da. Yəni, bu da var, maşında da var. Yəni, bu şeylər var. Belə də yüngül vari bir şey olur ki, çünki yol çıxırsan da bilmək olmur ki, birdən maşınlansa, bəlkə maşın xarab ola bilər, bir hadisə ola bilər. Bəli, ona görə mən həmişə çalışıram ki, ehtiyatımı tutum. Mən sizə göstərim də, kamera çəkməz. Belə göstərə bilərəm. Kamera çəkməsin də. Kamera çəkməz. Belə göstərə bilərəm. Money, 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 pull, pull, pull. Money, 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 pull, pull, pull. Money, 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 pull. Belə göstərə bilərəm sizə. Ha, yaşlılar da var. Belə də göstərir. Bu belə şeyləsin. Belə də göstərə bilərəm. Belə. Vay, vay, vay. Sizə göstərir. Şokdayam. Ha. Yo, çıx şokdan, çıx şokdan. Ona görə göstərdim. Ha. Belə də göstərdim də, sizə göstərdim də. Vallahi olur da, nə 200, 300 belə. Çələ məkanlarda uduzlar yetir. Kimin pulu bitir, o efirdən itir. Heç nə işlətməmisiniz ki? Yox, işlə 2-300 demişdim də. 230. Vallahi üzərimdə pul var, amma məsədim də indiki 100 manat bu dəqiqə, bu koronavirus vaxtı 100 manat köhnən 1000 manatına bərabərdir. Elə bir indi 1000 manat varsa, elə bir 10 min varım üstündə. Sizdə 100 manat var. Hə, 100 manat nə qədər var, xırda var bə. Göstərə bilərsiniz. Niyə göstərmirəm? Mədəm, indi üstünüzdə nə qədər pul var? Bir 200 manat var. Bəli. 160-170. Orada 20-liklər də var. Hə, 20-liklər də var. Hə, hə, 200-ə yaxın, 200-ə yaxın.